Zöhrə müəllim. Turalın səsini dinləyəndə Məhəbbət Kazımov yada düşür. Allah Məhəbbət Kazımova qəni-qəni rəhmət eləsin. Amma belə səslər onu bizə yaşadır. Yad eldə gül çiçəyi axtaran könül. Cənnət Qarabağdır, ləl Qarabağdır. Sinəsində zər, ziba. Cənnət Qarabağdır, ləl Qarabağdır. Burada qar yağdının ecazkar səsi. Burada Üzeyrin neçə bəstəsi. İslamın, Yaqubun, xanın nəfəsi. Ən kövrək, ən dil Qarabağdır. Qəbul et bərdəni qibləgah kimi. Doğma Ağcabədim səzdəgah kimi. Ay Zöhrə müəllim, yön çevir. Ağdam, Şuşa, Laçı, Kəlbəcər müqəddəs kimi. Əgər düzəlsən niyyətin ağla, sil göz yaşını. Bir Qarabağdır, Cənnət Qarabağdır, Ləl Qarabağdır, Ləl Qarabağdır. Dostlarım, biraz açar mı nəgahıma? Həsrətinə də son qoydu. Laçında, Şuşada, Kəlbəcərdə, Xankəndində üçrəngli, qürurlu bayrağımız dalğalanır. Sizə mənim canım qurban, yad əllərdə qalandanlar. Vallah elə biz də sizsiz talan olduq, talandanlar. Nə sağlandı, nə xəstədir. Həsrəti dəstə-dəstədir. Ay Zöhrə müəllim, gəzə-gəzə can istədi sənin şair balandanla. Sücayət ismim adım, sındım amma qırılmadım. Torpağına, torpağına qarışmadım, mənə laylay çalan dağlar. Yad əllərdə qalan dağlar, artıq dağlar bizdədir. Ziyarətə gedin inşallah. Gözəl alqışlar, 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 maşallah. Var oldu. Əzizim bu dağ ilə gülsün ərdir ayam oğlular bu dağ ilə deyirəm bizə yaxşı deməzdilər valla belə biz ölsəydik Laçın Qarabağ həsrəti ilə bu dağ ilə Musiqilər davam edəcək, qonaqlar çoxdur. Təşəkkür edirik.